Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynürə. Bu dərsdə mən sizə cisimlər arasındakı istilik mübadiləsi bitdikdən sonra onların son temperaturunu, ümumiyyətlə bu proseslə bağlı olan bir sıra parametrləri tapmağa imkan verən istilik balans tənliyindən danışacağım. Veriliklə dərsimizin mövzusu istilik balans tənliyi. Görəsən, yarım stəkan 10 dərəcəli soyuq su ilə yarım stəkan 90 dərəcə temperaturlu isti suyu qarışdırsaq nə baş verər? Həyatı təcrübələrə əsaslanaraq düşünürük ki, temperaturu 10 və 90 dərəcə arası isti su alınır. İsti və soyuq suyun kütləsi bərabərdir deyə düşünürük təxminən 50 dərəcəli su alınır. Əgər isti suyu 1 stəkan, soyuğu 1 vedrə götürsək, qarışığın temperaturu 10 dərəcəyə yaxın temperatur olur. Çünki soyuq su isti sudan xeyli çoxdur. İndi isə 1 stəkan isti suyun əvəzinə isidilmiş metal silindir götürüb 10 dərəcəli soyuq suyun içinə salaq. Metal silindir soyuyub, soyuq su isə qızar. Sonda həm suyun, həm də metal silindirin temperaturu eyniləşir. Bugün biz məhz bu proseslərdən danışırıq. Eyni və yaxud müxtəlif tip mayələri qarışdıranda hansı temperaturlu qarışıq alınır? Və yaxud müxtəlif temperaturlu maye ilə bərk cismi kontakta gətirəndə onlar hansı temperatura malik olur? Əvvəlki dərslərimizdən bilirik ki, isti cisim istilik verir, soyuyur. Soyuq cisim isə bu istiliyi alır, qızır. Bu proses istilik mübadiləsi adlanır. Və mübadilə cisimlərin temperaturu bərabərləşənə kimi davam edir. Mayələrdə də elədir. İsti və soyuq suyu qarışdıranda istiliyin ötürülməsi baş verir. İsti su istiliyini verir, soyuyur, soyuq su istilik alıb qızır və sonda bərabər temperaturlu su alınır. Onu da qeyd edim ki, isti su öz istiliyini nəinki soyuq suya, həmçinin öz üzərindəki hava təbəqəsinə, yerləşdiyi masanın səthinə də belə verir. Lakin biz qapalı sistem halına baxacaq, hansı ki istilik mübadiləsi yalnız sular arasında baş verir. Belə olan halda isti su nə qədər istilik miqdarı verirsə, soyuq su da o qədər istilik miqdarını almış olur. İstilik prosesləri üçün enerjini saxlama qanununa görə bu münasibəti riyazi olaraq belə yaza bilərik. Modulda Q verilən istilik miqdarı bərabərdir Q alınan istilik miqdarı. Burada Q ver, isti cismin verdiyi istilik miqdarı, Q al, soyuq cismin aldığı istilik miqdarıdır. Bu bərabərlik istilik balans tənliyi adlanır. Gəlin araşdıraq, istilik miqdarı nədən asılıdır, o necə təyin olunur? İstilik miqdarı asılıdır mayenin kütləsindən, Q mütənasibdir M, maddənin növündən, Q mütənasibdir C, temperatur dəyişməsindən, Q mütənasibdir delta T. Vedrədəki soyuq suyun üzərinə tökülən isti suyun kütləsi nə qədər çox olarsa, soyuq su daha çox isinər. Kütləsi çox olan cismin istiliyi də çox olur. Deməli, istilik miqdarı kütlə ilə düz mütənasibdir. Q mütənasibdir M. İstilik miqdarı həmçinin maddənin növündən asılıdır. Məsələn, 10 kg su ilə 10 kg dəmirin soyma prosesini müqayisə etsək, görərik ki, 10 kg dəmir tez soyulsa da ətrafa az istilik verir. Əksinə, su geç soyuyur və ətrafa daha çox istilik verir. Deməli, cismin ətraf mühitə verdiyi istilik miqdarı maddənin növündən asılıdır. Q mütənasibdir C. Cisim qızarkən ətrafdan aldığı istilik miqdarı, soyuyarkən ətraf mühitə verdiyi istilik miqdarı cismin temperatur dəyişməsindən asılıdır. Q mütənasibdir delta T. Əvvəlki dərslərdən öyrənmişsiniz ki, 1 kg kütləli maddə 1 dərəcə C-si soyuyarkən ətraf mühitə verdiyi istilik miqdarı xüsusi istilik tutumu adlanır və C hərfi ilə işarə olunur. C bərabərdir Q bölünsün M delta T. Xüsusi istilik tutumunun qiyməti verilən maddə üçün sabitdir. C bərabərdir konstant. Buradan istilik miqdarı üçün Q bərabərdir C, M, delta T ifadəsi alınır. İstilik miqdarının Q bərabərdir C, M, delta T ifadəsini istilik balans tənliyində nəzərə almaqla konkret olaraq misallar üzərində bir sıra parametrləri təyin edə bilərik. Misal 1. Verilir. T1 bərabərdir 18 dərəcə C-si. İsti suyun kütləsi 10 kg, yəni M1 bərabərdir 10 kg. T2 bərabərdir 88 dərəcə C-si. Teta bərabərdir 38 dərəcə C-si, suyun xüsusi istilik tutumu, C su bərabərdir 4200 joule bölünsün kilogram vurulsun dərəcə C-si. Soyuq suyun kütləsini tapırıq, M2 bərabərdir sual. Həlli, isti suyun verdiyi istilik miqdarı Q ver bərabərdir C M2
Mötərzədə teta çıxılsın T2 ifadəsi ilə tapılır. Soyuq suyun aldığı silik miqdarı Q al bərabərdir. C vurulsun M1 teta çıxılsın T1 ifadəsi ilə tapılır. İstilik itkisi və vannanın istilik tutumunu nəzərə almasaq, istilik balans tənliyindən alırıq. Q modulda ver bərabərdir, Q al. Və yaxud Q ver və Q alın ifadələrini nəzərə alsaq, modulda CM2 teta çıxılsın T2 bərabərdir, CM1 teta çıxılsın T1 və yaxud M2 T2 çıxılsın teta bərabərdir, M1 teta çıxılsın T1. Buradan isə isti suyun kütləsi üçün belə bir ifadə alırıq. M2 bərabərdir, M1 vurulsun teta çıxılsın T1 bölünsün T2 çıxılsın teta. Son ifadədəki kəmiyyətlərin verilənlərdə olan qiymətlərini nəzərə alaraq, M2 kütləsi üçün sonda 4 kg qiymətini almış oluruq. Deməli, verilən misalda isti suyun kütləsi 4 kg götürülməlidir. Deməli, temperaturu 18 dərəcə olan 10 kg isti suyun üzərinə temperaturu 88 dərəcə olan 4 kg su əlavə etmək lazımdır ki, 38 dərəcə Selsi temperaturlu ilıq su alınsın. Misal 2. Stəkanda 20 dərəcə Selsi temperaturda kütləsi 50 qram olan bitki yağı var. Onun üzərinə temperaturu 80 dərəcə Selsi, kütləsi 120 qram olan bitki yağı əlavə edib ağzını bağladılar. Ümumi teta temperaturunu təyin edin. Nəzərə alın ki, istilik itkisi və stəkanın istilik tutumu nəzərə alınmır. Analiz edək. Misalın şərtinə görə 20 dərəcəli soyuq bitki yağı ilə 80 dərəcə Selsi temperaturlu isti bitki yağı qarışdırılır. Onlar arasında istilik mübadiləsi gedir, sonda hansı temperaturlu yağın alınması soruşulur. Misalın verənlərini qeyd edək. Soyuq bitki yağının parametrləri indeksdə 1, istinin parametrlərini isə indeksdə 2 ilə qeyd edək. T1 bərabərdir 20 dərəcə Selsi, M1 bərabərdir 50 qram, T2 bərabərdir 80 dərəcə Selsi, M2 bərabərdir 120 qram. Yağın xüsusi istilik tutumunu 1700 joul bölünsün kilogram vurusun dərəcə Selsi qəbul edək. Qeyd etdiyimiz kimi, qarışığın son temperaturunu tapırıq. Teta bərabərdir sual. İsti yağın verdiyi istilik miqdarını Q ver bərabərdir CM2 teta çıxılsın T2 ifadəsi ilə soyuq yağın aldığı istilik miqdarını isə Q al bərabərdir CM1 teta çıxılsın T1 ifadəsi ilə hesablaya bilərik. Bu ifadələri istilik balans tənliyində nəzərə alsaq, bildiyimiz kimi istilik balans tənliyi modulda Q ver bərabərdir Q al şəklindədir. Bu ifadələri bu tənlikdə nəzərə alsaq, CM2 teta çıxılsın T2 modulda bərabərdir CM1 teta çıxılsın T1. Bu ifadədən sol və sağ tərəfdəki C-ləri ixtisar edərək belə bir ifadə alırıq. M2 T2 çıxılsın teta bərabərdir M1 mötərzidə teta çıxılsın T1. Bu ifadədən qarışığın son temperaturunu tetanı belə tapırıq. Teta bərabərdir M1 T1 üstəgəl M2 T2 bölünsün M1 plus M2. Tetanın bu düsturunda məsələnin verilənlərindəki kəmiyyətlərin qiymətini nəzərə alsaq, teta üçün təxminən 57 dərəcə Selsi alırıq. Deməli, 20 dərəcə Selsi temperaturda kütləsi 50 qram olan bitki yağının üzərinə temperaturu 80 dərəcə Selsi kütləsi 120 qram olan bitki yağını əlavə etdikdə 57 dərəcə Selsi temperaturlu ilıq yağ alınır. Belə ki, bugünkü dərsdə danışdığımız istilik balans tənliyi vasitəsilə biz istilik mübadiləsi olan cisimlər arasında gedən proseslərdə bir sıra kəmiyyətləri təyin edə bilirik. Amma gərək istilik mübadiləsində olan cisimlər qapalı sistem təşkil etsin. Dərsimiz sona çatdı. Sağ olun.